Başprokurluğun istintaq idarəsinin mühüm işlər üzrə müstəntiqi Mehdi Mirzəyev məni qəbul etdi. Qarabağ yürüyüşünə görə, qaldırılmış cinayət işinə görə şahid qismində dindirdi. Suallar bundan ibarət oldu ki, Qarabağ yürüyüşündə hansı saatlarda iştirak etmişəm, bütövlükdə prosesin təşkilində bu və ya digər formada rolum olub yoxsa yox. Onların cavablandırdım ki, təbii ki, silahlı qüvvələrə, orduya dəstək məqsədi ilə digər dostlarla bərabər, həmvətənlərlə bərabər o aksiyada iştirak eləmişəm. Daha sonra isə müdafiə xətti ilə bağlı yeni yaradılmış insan haqları təşkilatı barədə suallar oldu. Yaranma məqsədi, fəal istiqamətləri barədə maraqlandılar. Xüsusilə AXCP rəisiyyətinin üzvü Fuad Qəhrəmanlı və AXCP fəali Seymur Əhməsədə barəsində müdafiə xətti tərəfindən yayılmış məlumatları soruşdular və qeyd etdim ki, belə bir məlumatlar daxil olubdur ki, hər iki ictimai siyasi fəal və ya xadim işgəncəyə məruz qalıb, qeyri-insani rəftərə, ləyaqət açıdan davranışa məruz qalıb. Bizə belə bir məlumat daxil olub. Biz də ombudsmana, eyni zamanda Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinə və Başprokurorluğa müraciət etmişik ki, məlumatlarda göstərilən xüsusatlar üzrə araşdırma aparılsın, hüquqi qiymət verilsin. Məndən mənbəni soruşdular, hər iki işgəncənin verilməsindən bağlı mənbəni soruşdular. Təbii ki, mənbəni mən bildirmətdən imtina elədim. Burada həmin dostların təhlükəsizliyi və s. təbii ki, məqsədi güdülürdü. Və yekunda rəsmi xəbərdarlıq qeyd olundu. Təbii ki, tanış oldum, amma boş, mənim üçün absurd bir ciddi, belə deyək də, mənim üçün deyirəm, hüquqi bir yükü yoxdur, etibarı yoxdur, bir halda ki, həqiqət təşkil etdirmir.